Salam, hoş gördük əziz izləyicilər. Laf TV nefrində sizinlə mənəm, Ləman Ələşrəf qızı. Churchill'in sözləridir. Deyir, savaşda bir gün ölürlər, siyasətdə hər gün. Azərbaycan siyasətdə belədir, son günlər. Siyasətdə hər gün ölüb dirilən nə qədər adamlar var. Mənzərə aydındır, amma bu mənzərəni qonağımla müzakirə edəcəm. Qonağım isə AK Partiyanın başqanı Tural Abbaslıdır. Tural bəy, xoş gəlmişsiniz. Xoş gördük, dəvətiniz, təşəkkür edirəm. Sağ olun. Yeni studiyada uğurlar arzu edirəm. Çox sağ olun, çox təşəkkür edirəm. Biz Tural bəylə söhbətə başlayaq, amma buradan tamaşaçılarımıza isə bildirim ki, siz də öz missiyanızı davam etdirin, sizin missiyanız isə bizim verilişi heç olmasa bir dəfə bəyənib paylaşmaqdır. Çünki bu söhbətin daha geniş auditoriyaya çatdırılması üçün bu iş mütləqdir, sizə də uğurlar arzuluyuruq. Tural bəy, deməli, Churchill'in sözlərində həqiqətən də çox ciddi bir məntiq var ki, siyasətdə hər gün ölürlər. Bizim də gözümüzün qabağında doğrudan da hər gün ölüb dirilən nə qədər adamlar gördük. Verilişimizin adı da əslində belədir. Biz hara gedirik? Ləman xan, vəziyyət əslində son dönəmlər xeyli qarışıqdır Azərbaycan siyasətində. Yəni, burada belə deyək də, müxalifətin xüsusi müdaxiləsindən və yaxud da xalqın xüsusi baskısından olan bir qarışıqlıq deyil əslində bu. Düzdür, o illərlə cəmiyyətdə yığılan bir baskı var, illərlə cəmiyyətdə yığılan bir etiraz var və onun da təsiri var. Amma daha çox hakimiyyətin özünün daxilində bir yenilənmə mi deyim, bir dəyişiklik mi deyim, elə bil daxildə gedir savaş. Elə bil yox, yəni bu açıq kontekstdə artıq bir üzə verir. Yəni, hakimiyyət dəyişməyə cəhd edir və bu problem orasıdır ki, dəyişməyə cəhd edən hakimiyyətin içində dəyişmə qarşı olan qüvvələr də var və onlar da kifayət qədər güclüdür. Yəni, biri var ki, məsəl üçün, dəyişimin qarşısında və yaxud da hakimiyyətin hansısa addımlarının qarşısında müxalifət dura, yəni müxalifətin ənənəvi mübarizə metodu bizimdir. Ənənəvi mübarizə metodumuz nə idi? Miting edirdik, meydanlara çıxırdıq, razılaşdırılmış aksiyalar, razılaşdırılmamış aksiyalar, həbslər, həbslərdən sonra azadlıq tələbləri, yəni belə bir ənənə qoyulmuşdu. Amma artıq hakimiyyətin içindəki müxalifət bizdən fərqli olaraq həm hakimiyyət daxilində rıçaqlara malikdirlər, çünki onlar illərdir müxtəlif vəzifələrə, müxtəlif postlara, yəni məsuliyyətli postlara kadrlar yerləşdiriblər, adamlar yerləşdiriblər, əllərində kifayət qədər maliyyə resursları var və beynəlxalq əlaqələri var. Dolayısıyla hakimiyyət daxilindəki müxalifət o hakimiyyətin əlində olan bütün resurslara sahibdir. Yəni, bir də təhlükələr ondan ibarətdir ki, görünmürlər. Məsəl üçün, hamısı çıxır cənab prezidentə sadiqi, yeni kursa sadiqi, birinci vice prezidentə sadiqi, biz Heydər Əliyevçi, yəni bu sözlər deyirlər. Amma sonra da birdən-birə görürsün, bir üsyan toyu olur, o məşhur filmdə olduğu kimi o Alparız və yığır deyir, biz qazana baş qaldırdıq, sən də orada da bir məclis düzənləyirlər. Yəni, elə bir Ramiz Mehdiyevin toyu əslində elə bir məclis idi və Ramiz Mehdiyevə, qara çadır, qızı. Bəli, baxın, əslində Ramiz Mehdiyevə, yəni karantin şərtlərinə rəğmən, yəni İlham Əliyevin, məsəl üçün, maskanı təbliğ elədiyi dönəmdə ki, bax, mən maska taxıram və yaxud da ki, məsafəli oturduğu, görüşlərdə məsafə saxladığı bir dönəmdə, yəni əslində pandemiyayla mübarizənin əsas hakimiyyət tərəfindən simvollarından biri, elə birincisi İlham Əliyev idi. Yəni, o özü buna üzərinə gelirdi, nümunə göstərməyə çalışırdı, məsələn, nazirlərini belə video konferansla qəbul edirdi. Yəni, belə bir ərəfədə Ramiz Mehdiyev nəvəsinə toy eləyir və hakimiyyətin müxtəlif strukturlarında, rəhbər strukturlarında dəvət olunan, təmsil olunan insanlar dəvət edir bir əzələ nümayiş elətdir ki, baxın, mən o qədər... Yəni, bu qəssən idi, daha eləmi? Mən inanmıram ki, bilirsiniz, Ləman xanım, Ramiz Mehdiyevində hamımız tənqid edirik, amma adam 49 il özün dediyinə görə, 49 ildində hələ bu hakimiyyətlə hesablasaq, bu hakimiyyətin 27 il hakimiyyətinin ən azı 25 ilini ən azı ikinci, üçüncü şəxsi olmuş və dövlətin iqtidarın formalaşmasında, kursunda öz rolu olan adamdır. O, bu detallar, bu incəlikləri gözəl bilir. Yəni, biz o zamanlar yaşamışıq ki, nazirlər öz ad günlərində dedikləri o tosta görə istifaya göndərib. Xatırıysa, məsələn, bəli. Heydər Babayev haqqında elə bir ifadə var ki, mən ailəmə borcluyam bugünkü ailəm. Məsələn, o ifadəsinə görə adamın siyasi karyerasını bitirdilər. Yəni, belə dəngələr olan bir dönəmdə mən toy eləyirəm və
ombudsmanı, milletvekillerini, akademikleri, deputatları, hüquq mühafizə orqanlarının generallarını dəvət edirəm. Və bilmirəm ki, bu hazır ki, hakimiyyətin, sistemin əleyhinə ola bilər və ya bu meydan oxuma kimi qiymətləndirilər. Bunu demək biraz sadəlövlük olar. Çünki mən əminəm ki, Ramiz Mehdiyev nə etdiyini bilirdi, ora kimi dəvət etdiyini bilirdi, ora gedənlər niyə ora getdiklərini bilirdi. Ola bilsin, güclərini hesablaya bilməmişdilər ki, yəni biz güc elə bizik də, bizə qarşı kim çıxar? Dövlət bizik. Elə bu toydakılar dövlət. Yəni bizdən qıraqda dövlət mi var ki, bizi cəzalandırsın düşüncəsində idilər. Və orada da indi əks tərəfdə əks həmlə elədi. İndi Kürəkən İlham Əliyevin qoluna qandal vuruldu, həbs olundu da çıxdı, ağladı, gəh, hədələdi. Yəni bir psixoloji gərginlik. O ağlamaq çox maraqlıydı əslində. Yəni zaman-zaman bu siz müxalifətçiləri ilə içində sizin özünüz olmaq şərti ilə dəfələrlə həbs olunmuşsunuz, heç ağlamısınızmı? Valla biz nəinki o dəfələrlə həbs olmuşuq. Məsələn, o müvəqqət saxlama təcrizxanasında Binəqədi yerləşir. Oranın başlanğıcından qurulması, kadrların dəyişilməsi, rəisin dəyişilməsi hamısı bizim gözümüzün qabağındadır. Biz orada olmuşuq. Yəni əlavə kameralar tikiləndə, rəis dəyişəndə, rəis gələndə işçi. Yəni oranın işçilərindən çox bizim stajımız var orada. Yəni ki, o baxımdan xeyr, təbii ki, biz ağlamırdıq. Biz nəyə getdiyimizi bilirdik. Biz bilirik ki, bu belə deyək də meşəyə girən canavardan qorxmaz anlayışı var. Biz bilirdik nədir, necədir və 15 sutka nədir ki, bu gün məsələn 15 sutka alan yoxdur. Başlayır 30 sutkadan indiki məqamda. Bu adam 15 sutkaya ağlayırsa və bilirsiniz təhlükəsindədir. Bu adamlar dövlət idarə edib. Elə mən xanım, məsələn biz deyirik İlham Kürəkən İlham Əliyev və daha çox Kürəkən obrazında biz bunu təsəvvür edirik. Ramiz Mehdiyevin Kürəkəni. Yox, bu illərlə Milli Məclisin deputatı olur. Heç deputat kimi heç kim xatırlamayıb. Hansı bir qanun hazırlamasa, heç onun səsi çıxmayıb parlamentdə. Amma baxın, görün bizlərin taliyi kimlərin əlində olub. 15 günə dözməyən adamın oturduğu parlamentdən biz demişik ki, Qarabağda müharibə apar. Sabah bu adam bir dənə erməni bunun üstünə gəlsə, bütün mövqeləri verə biləcək iradə, sahib olduğunu göstərdi. O basa-basa da yenə barmaq silkəliyi. Mənim səsimi yaymasalar, mən, sən kimsəni cəzalandırırsan? Sən məhkəməsən, sən mühafizə orqanı. Yeri gəlmişkən bir barmaq silkələyən də bu Vasif Talıbovun oğlunun məsələsi idi. O nə qədər ciddi informasiyadır ki, o bizim süfrənin qırıntıları ilə dolananlar çox da, yəni belə nə deyim, yaraşmayan ifadədir. Yaraşmayan deyil. Bu siz hələ biraz belə deyək, jurnalistik yanaşırsınız, sözlərə takılırsınız. Biz burada siyasi məna çıxartmalı. Əslində, əgər, baxın, mən qeyd edirəm, əgər onu yazan Rıza Talıbovdursa, çünki sosial şəbəkədə bir profildir, özü də uzun müddətin profildir, neçə illərin profilidir. İndi bəziləri deyir, 9 saatlıq filan, xeyr, bizim dostlar var ki, o profilin dostluğunda vardı ya, onun hekayəsini görə bilir də, tarixçəsini görə bilir. Amma mən eşitdim ki, Londondan yazılıb. Orada qeyd olunub. O Londonda qoyuram qırağa. Niyə? Çünki o funksiya, elə bir funksiya var ki, Bakıda oturub da Londonu işarə eləmək olar. Bunu da qoyuram qırağa və biz bu illərin hesabıdır, yəni Facebook hesabıdır və orada bir bəyanat yayılır. Və bəyanat əslində mən hələ demirəm kim yayıb, kim yayıb. Bunu qoyuram qırağa, onun sonunda analiz edərik. Bəyanatın iki bəyanatdır, iki statusdur. Birində Ramiz Mehdiyev və İlham Əliyev şəkilləri, fotoları və bu barədədir. İkincidə Ramiz Mehdiyev və Vasif Talıbovdur. Birincidə nisbətən də olsa İlham Əliyevə sədaqət nümayiş olunur ki, İlham Əliyev, Ramiz Mehdiyev İlham Əliyevə sadiq adamdır. İndiki kursa sadiq adamdır və bunun üzərinə gələnlər səhv eləyirlər, dövlətçiliyə qarşı çıxırlar, filan eləyirlər. Amma ikincidə artıq İlham Əliyev yoxdur. İkincidə Vasif Talıbov və Ramiz Mehdiyevdir. Və burada nə deyir? O bir yazı çıxmışdı Ramiz Mehdiyevin, Vasif Talıbovun Ramiz Mehdiyevə bağışladığı villa. Onun bir peykdən də görüntüsü var idi, yazılar müxtəlif saytlarda çıxmışdı və o yazının paylaşımı idi əslində. Və orada artıq siz dediyiniz kimi deyir ki, bizim süfrənin artıqları ilə böyüyənlər məqamdan istifadə, boşluqdan istifadə edib vəzifələrə gəlirlər. Əslində bu nə sizə deyir sözü, nə bizə deyir. Yəni, nə müxalifət, nə xalq olan süflərinin artığından qidalanmayıb və bunlar da zadəgən ailəsi, bəy ailəsi, xan ailəsi, nə bilim, titullu bir ailə olmayıb ki, deyə 100 illərdir bunlar, ay bunlar bəy olublar, yəni, xan olublar. Yəni sıradan bir xalqın nümayəndəsi sağlamışlar. Tağıyevin, Nağıyevin də nəvələri deyirlər ki, deyək ki, bunlar.
sənin o süfrənin üstündəki bərəkət, naz-nemət zaten bu xalqın, bu xalqdan uğradıqlarınızdır, bu millətdən saladıqlarınızdır. İndi bunu özünkü kimi təqdim edir, bir, o məşhur lətifə var, deyir, buna bax, deyir, atamın torpağında oturub bizə qarşı çıxır, yəni o təfəkkürdür. Və bu qırıntılarla, artıqlarla dolanan kimə deyir? Vəzifəyə gələnlər, vəzifəyə gələnlər kimdir? Sahil Babayevdir, Mikail Cabbarovdur, İnam Kərimovdur, Səfər Mehdiyevdir, məsələn yeni nazirlər deyirik də, və yaxud da Ceyhun Bayramovdur, Emin Əmrullayevdir. Demək, bunlara baxın, artıq bunlar, söhbət burada Sahil Babayevin, Əmrullayevin və Mikail Cabbarovun şəxslərindən getmir. Yəni, bunlar şəxs olaraq mən analiz eləmirəm. Bunlar dövlətin naziridir, bir statusdur, bir tituldur və əslində bizim süfrənin artıqlarından böyüyənlər demək, o deməkdir ki, biz yə dövlət. Yəni sizin nazirlər bizim kiçiklər olub. Yəni biz, böyük dövlət biz, Azərbaycan bizim elə bilin ki, bir müəssisəmizdir. Əslində burada biz, o necə ki İngiltərə kraliça anlayışı var, yəni İngiltərə bir kraliçadır. Mən bu günlərdə elə möhtəşəm yüzyıla baxıram, elə orada... O Xədicə Sultanın və yaxud Validə Sultanın o Hürrəm Sultana açıqlamalı dedikləri var ki, yəni sən ömür boyu da cariyəsən ki, cariyə. Dövlət bizik. Dövlət mənəm, xanimam mənəm. Yəni, onların yenə adını qoyurlar üstünə, xanədandır. Deyir ki, dövlət bizik və dövlətin adı Osmanlıdır və ya kraliça, pulun üstündə kraliçanın şəklidir, pasport kraliçanın adına verilir, krallıq deyilir, adı üstündə və burada da belə əcaib heç də görsənmir. Amma bizdə deyir bir müstəqil respublika. Və birdən də bir ailə çıxır, bir ailə yox, 3-4 ailə çıxır, dövlət bizik. Də qardaş, onda bunun adını qoyun xanədanlıq, nə bilim, Talıbovlar xanədanı, Mehdiyevlər xanədanı, Əliyev xanədanı. Biz də bilək ki, qardaş, siz krallıqsınız, biz də rəiyyətik. Düzdür, vətəndaş deyilir, rəiyyətik. Və baxın, bu təfəkkürlü orada olan bir mesaj verilir ki, süfrəmizin artıqlarınla dolananlar, indi bizə dil uzadanlar, hamınız cəzalanacaqsınız. Amma eyni zamanda Rıza Talıbov onu təksib eləməyib. Orada gəlirəm. Mən əvvəl bunun, bilirsiniz, bu statusun əslində siyasi baxımdan vahiməliyini cəmiyyətə çatdırmağa çalışan bu detallı ki, yəni demokratik elan olunan bir respublikada belə bir status yazmaq əslində sistemə meydan oxumaqdır, dövlət quruluşuna meydan oxumaqdır, biz cəzalandıracaq, biz əllərinə qandal vuracaq, özə vuracaq yazı, vuracaq yox, vuracaq, dərin qazın, siz o quyulara salacaq, elə bilin ki, bir fərraş oturur, elə fərraş bunu cəzalandır, cəllat bunu asır, elə bilin ki, biz, qardaş, sən kimsən? Bu dövləti quranlar var, şəhidlər xiyabanda yatanlar var, bu dövlət uğrunda qan tökənlər var, bu dövlət uğrunda evladından, atasından, anasından keçənlər var. Sən kimsən, biz eləyərik, biz kimik, siz kimsiniz? Bax, mənim maraqlandırıq, siz kimsiniz? Yəni, nə mənada biz deyirsiniz, o biz kimdir? Deyin, biz də bilək. Mən bilən, konstitusiyanın birinci maddəsi nədir? Hakimiyyətin mənbəyi xalqdır. Yazılmayıb hakimiyyətin mənbəyi ailələrdir, hakimiyyətin mənbəyi Talıbovlardır, hakimiyyətin mənbəyi Mehdiyevlərdir, Həsənovlardır, Əliyevlərdir. Düzdür, yazılmayıb hakimiyyətin mənbəyi xalqdır. Və xalqın etimad etdiyi, legitimlik verdiyi kimlərsə məhkəmə adından hüquq qazanır, parlamentdilər. Yəni, o qədər vahiməli bir statusdur ki, əslində bunun haqqında bizim Kamran Əliyev yeni baş prokurorumuz kifayət qədər maddələrin cinayət işi açmalıdır ki, sən təhdid edirsən, insanları, jurnalistə sizi təhdid edir, bizi təhdid edir. Ki, məsəl üçün deyir ki, Mehdiyev haqqında danışanlar unutmayın, yəni o bizi bütün gün danışırıq, tənqid edirik və yaxud da yazanlar, sifarişli yazanlar, biz sizi tanıyırıq. Məsəl üçün, siz sifarişli də olmasa, onun nəzdində sifarişli yazırsınız, danışırsa, əgər onlara söz deyirsinizsə. Adam açıq təhdid eləyir və bundan bu əslində ikinci toy üsyanı bir Mehdiyevdir, bu da Talıbovlar üsyanı, iki də əslində bu Talıbovların üsyanı və artıq o Heydər Əliyevin məşhur ifadəsi var, mövqeyini qoy. Yəni əslində, hər kəs öz mövqeyini qoyur artıq. Əgər, baxın, yenə qeyd edir, əgər bunu Rıza Talıbov yazıbsa, bu artıq Talıbovlar ailəsinin siyasi mövqeyidir. Amma suskunluq da deyir, razılıq əlamətidir. Yəni, sükut da pozulmuyub, təqsir də yoxdur ortalıqda. Təbii, mən də onu deyim. Ləman xan, ola bilər də sosial şəbəkələrdində Putin adından da hesab açırlar. Hər şey yazı bilərlər, açı bilərlər. Hamının sizin də, bizim də açsa bilərlər, oturar evdə 50 dənə hesab açsa bilər. Amma bir məsəzi yaza bilər ki, Laf TV belə-belə-belə deyir. Uzaqbaşı Laf TV-nin siması var. Siz də, Afət xan, ikinizdən biriniz çıxarsınız, ya görüntülü, ya hamının bildiyi hesabdan.
bəyanat verərsiniz ki, bu hesabın bizə aidiyyatı yoxdur, biz belə düşünmürük, bunun məsuliyyəti bizlik deyil. Və məsələ qapanar, bir cümlə, bir kadr, nə deyək belə, adi bir cümlə ilə məsələ bağlanır. Amma adamlar iki gün susursa, nə təsdiq, nə təqzib edirsə, burada artıq düşünülməli nələrsə var. Yəni, sən əgər bu faktı Rıza İbadov, Talıbov, Rıza Talıbov bunu nə təsdiq edirsə, nə təqzib edirsə, ən təhlükəsiz olur, təqzib də etmir. Və artıq insanlara bırakır. İsteyen inansın, isteyen inanmasın. Və mən inanıram. Mən düşünmürəm ki, kimsə oturub boş-boş vaxtı həvəsi çatıb durub ki, mən Rıza Talıbov adına bir profil yaradım oradan. Xalqa barmaq sirkəliyim, hökumətə barmaq sirkəliyim. Xalqa da sirkələm, bir hakimiyyətə sirkəliyim. Yəni hakimiyyətin öz daxilindədir və bu çox təhlükəli oyunlardır, düzdür? Və bunun artıq sonu adamları maraqlandırır ki, biz ona görə bu sual verilişimizdən də hara gedirik. Bunun sonu çox təhlükəli ola bilər. Yenə qeyd edirəm, müxalifət iqtidar savaşı 27 ildir gedir və bunun hara qədər getdiyini, necə getdiyini konfliktli anlarda neler olduğunu biz illərdir görmüşük. Uzaq başın arınca inqilab edirik, gəlirlər, tuturlar, aparırlar, biz azad filan, yəni və yaxud da Ərəb baharı filan. Amma indi hakimiyyət daxilində, saray daxilindəki qarşı durmaların nəticəsi necə ola bilər? Pulluların və varlıların. Bəs onu deyir, bəs onu, təbii ki, onu deyir. O daha yani, qorxulu bədən. Biri var ki, Məmməd İbrahim həbs edirlər, indi onun üzərindən götürdülər o 20 ilə qədər. Fuad Qəhrəmanlı 20 ilə qədər həbs, dövlət çevrişinə cəhd. Asif Yusifli 20 ilə qədər həbs dövlət çevrişinə cəhd, Bəxtiyar İmanov, cəmiyyət də tanınırlanmış olur. 20 ilə qədər dövlət çevrişinə cəhd, adamların işıq pulu verməyə pulları yox. Adamların taksi ilə aksiyaya gedib oradan evə qayıtmaq, bu nə dövlət çevrişi eləyəcək? Yer gəlmişkən dünən bu prezidentin sərəncamının təzəlikcə bu F komissiyasının tərkibi artıq təsdiq olundu. Oraya yəqin ki, düşər o adını sadaladıqlar. Valla, prezident elə maddələr qoyulub ki, məsələn, bunlar belə, siz Məmməd İbrahimdən götürdülər o maddələri də, yəni o maddələr götürdülər, amma polisə müqamət, ixtişaş salma 233 saxladılar 5 ildən 7 ilə qədərdir, amma bir də var 12 ildən 20 ilə qədər. Əslində, bunları açılmalıdır o maddələr, Mehdiyev açılmalıdır o maddələr. Yəni o mitingi Fuad Qəhrəmanın səlahiyyəti yox idi axı götürsün polisə desin ki, o gələn kütləni buraxın parlamentin qabağına, düzdür ya yox. Yəni bu məsələlər araşdırılmalıdır və Rıza Talıbov ya təqzib etməlidir, ya təsdiq etməlidir onu. Və yaxud da bu hüquq-mühafizə orqanları bunu araşdırmağa başlamalıdır artıq. Hakimiyyət daxilində baxın, hökumət kanallarının özü artıq paralel dövlət sözünü işlədir. Paralel idarəçilik sözünü işlədir. Düzdür, paralel hökumət sözünü işlədir. Bu çox təhlükəli tendensiyadır. Bu artıq konstitusiya. Bəs niyə üstlərinə getmirlər? Bax biz ancaq nəyə sevinirik? Həqiqətən də Əli Həsənovun varidatının siyahısı çıxdı. Pa. Hamı deyir ki, yaxşı oldu, əcəb oldu. O da çıxdı, məlum oldu ki, hamam işlədirmiş. Kaş çıxmazdı. Yəni, Mühürtə işlədirmiş. Heç olmasa biz kitab yazır, filan elir, ziyalıdır deyə düşünürdü. İndi bunu deyəndə bizim bəzi... Yox, hamam və moyka onlardan çox, belə deyək də, yəni yüzlərdən nədərsə biridir. Mən ondan yapışım, işlətmə, qardaşım, sən ziyalısan. Sən gəlib, indi bir siyasilər var idi, ferma saxlayırdı, az qala yazıqların adına nədər çıxardı. Mən də desəm ki, bu hamam salını işlədən adam dövlət başına gəlib. İşlətmə, qardaş, o, nəfsibə bir hakim ol. Nədir elə bu? Bina tikirəm, hamam saxlayıram, mən moyka işlədirəm, şadlıq evi saxlayıram. Yox, mən əslində sualı başqa cür qoyacaqdım. Yəni, deyirəm ki, dünən sırağa gün tutaq ki, onun o varidat siyahısı deməli, çıxdı gündəmə. Biz də oxuyuruq, sevinirik ki, nəhayət ki, bu çıxdı və özü də yaxşı oldu, getdi Türkiyəyə müalicə, bəlkə heç sağ qayıtmadı. Adamlarda bir həm də bir sevinç qarışıq bir hiss var ki, görürsünüz Allah cəzalandırır, bu, nə bilim, ürəyin belə getdi ora. Amma biz ondansa daha çox nə hesablılıq sormalıyıq, hani bu varidata görə bu adamın cavabdehliyi, niyə bu adamları tutub həbs eləmirlər deyən yoxdur. İkinci də ki, o büdcəyə qayıtmalıdır. Bəli, o varidat xalqa qayıtmalıdır. O şəhid balalarının haqqıdır, o kasıbların haqqıdır, yoxsulların haqqıdır, insanların vətəndaşı, vergi ödəyən vətəndaşların haqqıdır, o mal, dövlət, mülk olan babalarından qalmayıb. Qaytarılmalıdır büdcəyə, müsadirə olmalıdır dövlətin nəfinə. Və bu və onlar da həbs olunmalıdır. Bilirsiniz, qanunvericilikdə nümunə var. Məsələn, İranda bir dəfə mən İran səfirliyinin nümayəndəsi ilə hansısa tədbirdə idik. Giley güzar elədi ki, bizi siz tənqid edirsiniz, filan edirsiniz, Amerika belədir, elədir. Amma qardaş, siz götürürsünüz, kranı qoyursunuz, sonra adamı asırsınız krandan, meydanın ortasından, onu da çəkib bütün dünya göstərirsə, vəhşidir. Deyir,
Ağayı Tura, bu bərayı görkdür. Yəni görküsün aslında ki, hamı. Yəni əslində adamın, aslında adamın dediyində də bir şey var. Bu qanunun da bir nümunə olma, görk olma bir keyfiyyəti var. Yəni bir əl insanov gəlib həbs olunub 40 il ona cəza verilsə, artıq digər potensial Əli Həsənovlar oğurluq eləməyəcək ki, 40 ildə mən oturarım. Amma burada niyə həbs olunmur, niyə müsadirə olunmur sualının da cavabı mənim üçün birdir. Gücü çatmır. Dövlətin gücü çatmır. Çünki dövlət özünün içində dövlət boyda adamlar yetişdirib. Dövlət boyda mafiyalar yetişdirib. Dövlət boyda tayfalar yetişdirib. Siz xatırlayırsınız da Kürəkən İlham Əliyevin o məşhur tostu ki, Ramiz müəllimin tayfası, bizim tayfa, yeni qohumun tayfa. Demir, əsli, nəsli, kökü tayfa deyir, qəbilə deyir. Adamlar hələ tayfa təfəkküründədirlər. Və bu taş dövründədirlər. Baxın, və dövlət tayfaların əlində qalıb. Dövlət öz içində dövlət boyda tayfalar yetişdirir. Bütün dövlətin resurslarını, milyonlarını, milyardlarını verib onlara və kimə verib? Tayfa düşüncəli adamı. Elə bilin ki, nüvə başlıqlı raketlərin belə deyək də, kumapkasını vermişsiniz 5 yaşlı uşağın əlinə. Məsəl üçün deyək də, düyməsini vermişsiniz 5 yaşlı uşağın əlinə də deyirsiniz ki, dövlət təhlükədir. Qarış, bəs bu tayfa təfəkkürlü insanların əlinə bu qədər milyonlar, varidat, var dövlət, təhsil imkanları, vəzifələr verəndə belə olar da. Məsələn, Rıza Talıbovun rütbəsi bilirsiniz nədir? General. General mayor. Adam məndən yaşıqdır, məndən 2 yaş böyükdür, 40 yaşı yoxdur. General mayordur və dövlət miqrasiya xidmətinin mavinidir. Və adam əslində dövlət məmurudur və məsul bir vəzifədə təmsil olunur. O adam o dəqiqə təqzib verməlidir. Onun təmsil olunduğu miqrasiya xidməti o dəqiqə buna reaksiya verməlidir ki, bu bizim məmurun işi açıqlaması deyil, açıqlaması deyil və yaxud da bu bizim məmurun açıqlaması və biz bunu xaric eləyirik. Baxın, o boyda miqrasiya xidməti oturub gözləyir ki, Rıza müəllim nə deyəcək, biz ondan sonra reaksiya verək. Yəni, bu o deməkdir ki, dövlətin içində dövlət boyda tayfalar var, dövlətin içində dövlət boyda adamlar var, o deyir ya dövlət başa ya quzğun leşə, bizdə elə anlayışı yoxdur, artıq dövlət başda deyil, görsənən odur. Və biz bunu çox, belə deyək, hüzünlən, üzüntüylən izləyirik, Ləman xanım. Çünki əgər dövlət yox, insanları qanunlar, dövlət idarə eləməyəcək, şəxslər idarə eləyəcək, şəxslərin əhval-ruhiyyələri idarə eləyəcək, sistem qurulmalıdır. Hakimiyyətdə bugün İlham Əliyev ola bilər, Ləman xanım ola bilər, Hüsün bir başqası ola bilər, amma dövlət qalmalıdır. O dövlət baba dediyimiz, o Türkiyənin qəşəng ifadəsi var, dövlət baba dediyimiz o dövlət quruluşu qalmalıdır. O vəzifələrin, o postların statusu qalmalıdır. Yoxsa Ramiz Mehdiyev getdi, məsələn, Prezident Administrasiyasının aparatının rəhbəri statusu çöktü, elə olmalı deyil. Yəni, əslində o kürsü Mehdiyev o gücü verməlidir, Mehdiyev o kürsüyə verməli deyil. Yəni, bunun üçün də dövlətin gücü çatmır yəqin ki. Yoxsa niyə, məsələn, Mehdiyev toy eləyir, üsyan eləyir, 4 yazı verib, hər yazısında bir üsyan var, amma hələ də həbs olunmur. Və dövlətin də gücü çatmama səbəbi əslində bilirsiniz nədir? Yəni, bunu da istəyirsinizsə analiz edir. Dövlət niyə gücü çatmır? Dövlət ya daxildə monolit olmalıdır, məsəl üçün deyək də, bir naziri həbs eləməlidir, çıxartmır. Məsələn, Əli İnsanova həbs elədi, xatırlayırsınızsə, eyni zamanda Fərhad Məmmədova həbs elədi, Fərhad Əliyev həbs elədi, Akif Murad Verdiyev həbs elədi, iri idi, vəzifələr idi. Görürsünüz, rahatlıqla da həbs elədi, apardısə və Hüseyn Abdullayevin başına torba keçirtdi, deputat ola, millətvəkili ola, düzdür apardı, saldı Kürdəxanaya, həbsxanaya. Niyə? Çünki daxildə bir monolitlik var idi. Yəni, belə deyək də, komanda oyunundan kənar oynayanların sayı az idi. Amma indi çoxdur. İndi komanda oyunundan kənarda oynayanların sayı balans pozulub. Əslində bu dəqiqə görsənən odur ki, üsyançılar istəsə bunları həbs eləyər. Yəni o deyir, sarayda üsyançıların sayı çoxalıb. Yəni kraldan çox üsyançılar var və yaxud da prezidentdən çox. Və dövlət indi daxildə monolitliyi yoxdursa nə etməlidir? Bu da yəni bilirsiniz, dövlət idarəçiliyi 100 illərdir gəlir. O qədər nümunələr var. Dövlət elə özlərindən götürsünlər. Xatırlayırlarsa Heydər Əliyev. Neynədi o Sürət Hüseynovun, Rövşən Zavadovun baş qaldırmalarında üsyanını? Xalqı çağırdı, xalqı çağırdı prezident aparatının qabağına, düzdür xatırlısınız da çıxdı, çıxış elədi. Xalqla birləşərək getdi o daxildəki, belə deyək də, paralel strukturun üstünə. İndi
bugünkü iktidarın yeganə yolu nədir? Xalqla və öz xalqınla, parlamentindən, mediasından biri olmalıdır. Biri olmalıdır, üsyançıların üzərinə getməlidir. Üsyankarların üzərinə getməlidir. Yoxsa sən həm xalqla düşmən ol, həm mediayla düşmən ol, həm siyasi partiyalarla düşmən ol, həm üçüncü sektorla, insan cəmiyyəti, belə deyək də, insan hüquqları təşkilatlarından, QHT-lərlə düşmən ol, həm də daxilində monolit olma, həm də iqtidarı saxlamaq istəyir, belə olmur. Ya biz də ona görə deyirik ki, baxın, artıq görsənən odur ki, hakimiyyət daxilində monolitlikdən söhbət getmir. Biri dur deyir ki, bizim süfrənin artığıyla böyüyürə, siz kimsiniz? Biri oradan barmaq sirkəliyi ki, mən cəzalandıracağım. Mehdiyev oradan deyir ki, şey, vabşi, ümumiyyətlə, biz siz nə danışırsınız? Mən heç bir günahım yox. Günah varsa da prezidentindir. Yəni onun yazılarının əslində elə çıxır. Yani, deyir ki, mən icraçı olmuşam və deyilənləri icra eləmişəm. Ramiz Mehdiyevə kimdir tapşırıq verdiniz? Siz verdiniz, mən verirdim. Bir prezident verə bilirdi. Ona da demək deyir ki, qardaş, mənim üstümə gəlməyin. İlla da kimsə günahkar bilirsinizsə, o da prezident oturub orada. Gedin onun üstünə. Yəni açıq kontekstdə bunu deyil. Və daxildə də monolitliyin olacağı görünmürsə, artıq hakimiyyət öz xalqınla, öz müxalifətinlə, öz mediasınla, öz vətəndaşlarınla bir araya gəlməlidir. Və bunun üçün gecikir, yubanır və hər gün qarşı tərəfin güclənməyinə xidmət edir. Yəni, məsələn, mən bir nümunədə gətirim. Ola bilsin, mən səhv başa düşmüşəm. İndi Əli İnsanov durar partiya elan edib. Durar buna bir aydınlıq gətirir. Məsələn, dün Əli İnsanov müsahibə verir. Mehdiyev ətrafında baş verən hadisələr filanlar. Və orada belə bir söz işlədir ki, deyir, Mehdiyevin kürəkəninin əlinə qandal salmaq əslində ahıl yaşda olan bir axsaqqala təhqirdir. O, Əli İnsanov. Bəli, bəli, bəli. Deyir ki, Əli İnsanovun özünə qandalı elə Ramiz Mehdiyevin. Yox, indi artıq elə demir, deyir, dövlət qarşısında xidmət. İndi özü bilər, mən müxalifətdə analiz eləmirəm, amma baxın, burada bilirsiniz, vəziyyətin nə qədər vahim olduğunu izah eləməyə çalışıram. Və deyir ki, mən bilən deyir, Ramiz Mehdiyev həmişə bizim böyük şimal qonşumuzla yaxşı olub, yəni ora meyilli olub, yəni o kursun tərəfdarı olub. Əslində, oranın da bu qədər susqun qalmağı da mənə təəccüblüdür əslində. Yəni, bu, baxın, artıq məsələ bizim sərhədlərdən kənara çıxır. Artıq dövlət müstəqilliyi, artıq xalqın idarəçiliyi, özünü, yəni dövlətin özünün idarəçiliyinə suallar yaranır, söhbətlər yaranır. Yəni, onun əslində açıqlaması bir təhdid də budur. Yəni, əslində, baxın, bu, indi Əli İnsanov, belə deyək də, siyasətə dünən gəlmiş adam deyir, illərlə bu Yeni Azərbaycan Partiyasının quranlardandır, dövlətdə uzun müddət əsas nazirlərdən biri olub filan, o hər halda nə dediyini bilir, gözəl bilir. Yəni, bizə də düşməz ona yolu öyrətmək, özü bilər. Amma mənim özümün, necə ki, onun bizim ifadələri analiz eləmək hüququ var. Çünki siyasət, mən də ona nə demək ki, məsəl üçün, mənə təəccüblüdür ki, nəcəb şimal qonşumuz susur, Ramiz Mehdiyevin kürəkəninin qoluna qandal vurulur. Və buna Putin heç nə demir. Yəni, nə deməlidir Putin? Putin götürməlidir, telefon aparatını zəng eləməlidir ki, xeyr ola siz kürəkənin qoluna qandal vurursunuz. Bə bizim müstəqilliyimiz. Və sonda sabah biz zəng eləyək ki, cənab Putin icazə versən, mən burada filan islahat edeyim. Hara verir bu müsahibəni Əli İnsanov? Amerikanın səsinə. Yəni, Voices jurnalist Amerika, oldu, elə qarşılıq olaraq olsun. Ya, 13 dəqiqəlik kiçik müsahibədir. Yenə qeydə, bəlkə mən səhv başa düşmüşəm. Yəni, az orada bir jurnalist istəsən sualı üçün uyğun maraqlı bir boşluq var. Onu demək istəyirəm ki, yəni, əslində jurnalist o sualı verməli idi. Əslində, o 13 əslində dəqiqəlik bir qısa müsahibədir. O, əslində, müsahibədən, jurnalistlə, debatdan və yaxud da sual cavabdan daha çox bir bəyanat tiplidir. Yəni, mövqeyi bildirmədir, mövqeyi bildirmədir. Və mövqeyini bildirib, yəni, istəsən siz də baxacaq, bəlkə mən səhv başa düşürəm. Baxarıq, biz yəni, ona baxarıq. Amma dünən o F komissiyasından Ramiz Mehdiyev həm də çıxarıldı, fikir verdiniz. Bu əslində çoxdan çıxarılmalıdır. Baxın, orada F komissiyasının sədrliyi anlayışı var. F komissiyasının sədri ənənəvi olaraq prezident aparatının administrasiyasının rəhbəri olur. Ənənəvi olaraq. Aha. Amma adam 6 aydır, neçə aydır çıxarılır. Elmlər Akademiyasının Samir prezident. Nuriyev oturub orada, hələ də F komissiyasının sədri Elmlər Akademiyasının prezidentidir. Yəqin toxunmağa cəsarət eləməmişdir. Və yaxud da korrupsiyaya qarşı mübarizə komissiyasının üzvüdür. Və yaxud da hələ də Ramiz Mehdiyev Təhlükəsizlik Şurasının üzvüdür. Hələ də Ramiz Mehdiyev Elmi Akademiyasının prezidentidir. Yəni, bunlar elə belə vəzifə deyil. Bilirsiniz, həm Akademiyanın prezidenti olmaq, həm Təhlükəsizlik Şurası prezidentin yanında məşvərətçisi, belə deyək də, hüquqlu, səlahiyyətli bir məsləhət, məşvərət kimi bir şuradır. Yəni, ən o məhrəm bir yerdir. Yəni, onun əslində, bilirsiniz, oradakı müzakirələr qapalı olur filan. Yəni, hələ də adam oradadır. Oradan belə uzaqlaşdırılmayıb.
gedib. Yəni bilirsiniz, sadə bir vətəndaşın da yəqin yavaş-yavaş ona doğru gedir də. İndi gedir, nə qədər yavaş gedəcək Ləman xan? Yəni adam deyir o Alparın söz Dədə Qorqud gəlir, o qopuzunu qaldır, and verirəm qopuza. Yəni bu qılınclanıb atın belinə çıxıb artıq qazanın üstünə gələndə mi bunlar deyəcək, "A, bunun təhlükəsi şurasından çıxardaq, bunun mülklərini alaq, bunun qohum-əqrabalarını Tofiq Yaqubluya 4 il 3 ay həbs verən kim idi?" Mehdiyevin qardaşı oğludur, Nəriman Mehdiyev. Və bugün ən çox, yəni qıcıq yaradan, narazılıq yaradan, hakimiyyətlə xalqı, hakimiyyətlə müxalifət arasında onsuz da olan uçurumu dərinləşdirən bir qərardır da bu. Yəni siz elə düşünürsünüzmü ki, yəni Tofiq Yaqublunun həbsinin də hakim, həm də Ramiz Mehdiyevin qohumu olması və bu qərarı bu şəkildə... Niyə də düşünməyim, yəni əksi nədir? Adamlar dövlət boyudur adamlardır. İçində hakimləri var, prokurorları var, polis strukturunda, yəni daxili işlər orqanlarında adamları var, miqrasiya xidmətinin ikinci adamı status yazır, heç hesabat da vermir. Yəni jurnalistlə əvəz bir səhv eləməmsə, cəhd elədi ona çıxsın, bir mövqeyini alsın, mövqeyini bilsin. Heç tapmaq olmur adamı, yəni prezidentə çatmaq daha rahatdır. Yəni niyə də mən düşünmüyüm ki, belə deyil. Yəni əksini düşünməyə mənə nə əsas verir? Yəni Nəman xan bütün bu ərəfələrdə baxın, indi biz dedikdə əf komissiyası da yeni əf komissiyası formalaşdırılıb, Samir Nuriyev gətirilib başına. Bəzi köhnə belə deyək, artıq gözümüzü orada yormuş insanlar uzaqlaşdırılıb, yeni insanlar gətirilib. Ən gözəl addım nə olardı? İndi Zahid Oruz bəyin müsahibəsi deyəsən bayaq çıxıb yenilik ki, yəni 400 nəfərdən ibarət bir siyahı təqdim olunacaq. Bilirsiniz ki, konstitusiyaya görə əf prezidentin müstəsna və əlahətdə hüququdur. İstənilən adama istədiyi an heç bir səbəb göstərmədən əf verə bilər. Ya baxın mən təklif edirəm. O 400 nəfərin 200-ü siyasi məhbus olsun. Hansı ki, müxalifət ola, biz elan edirik ki, bunlar siyasi məhbusdur, nə Avropa Şurası elan edir, beynəlxalq təşkilatlar elan edir. Onları salsın ora, milli barışıq istiqamətində bir addım atsın. Və xalq da, bu Ramiz Mehdiyev və yaxud da hakimiyyət daxilində köhnələr və yenilər, islahatçılar və klassiklər arasında gedən mübarizədə dursun prezidentin yanında. Düzdür, baxın, 400 ailənin birdən-birə insanların 500-600 niyə 2000 olmasın? Məsələn, bu gün Azərbaycanda adam başına düşən məhbus sayına görə Azərbaycan Avropada birinci yerdədir. Yəni, hər 100 minə düşən məhbus sayına görə Azərbaycan birinci yerdədir. Yəni, bunu niyə azaltmıyor? 2000 niyə olmasın? 3000 niyə olmasın? Məsələn, xatırlayırsa, Əbülfəz Elçi bəyin birinci böyük amnistiyası əfv olmuşdu və bu gün də həbsxanalarda bizim indi yolumuz oradan da keçib. Siyasətçi həbsxanaya... Yəni bu gün də Elçi bəy deyəndə bütün məhbuslar, yəni özdə 3 dəfə, 4 dəfə həbs olunan məhbuslar, deyir ki, qızıl amnistiya verən bəy prezident. Yəni daha çox onun islahatları, müstəqillik qazandırması filan beş min bunlar yadda deyəcək. Ha bizə qızıl amnistiya ver. Bir il mən 5 ilimi çıxartdım. Yəni çıxartdım o deməkdir 5 il yatmadım azadda. Bir il 3 ilimi ən böyük onda. Niyə də olmasın? Eləyib də bir səhvdir. Xüsusi ağır cinayətlər, xüsusi o namus, qeyrət, digər məsələlərə toxunan məsələlər filanlar qalmaqla bütün bu xırda-xuruş cinayətlər var. Biri baxırsan 5 min at, güya ki, mübahisəli məsələdir, adama 7 il iş veriblər. Biri təsadüfən avtoqazı eləyib, adama 5 il iş verir. Bunları açıb bıraxmaq lazımdır. O xanımların cəza çəkmə müəssisəsi var. Xanım hara, həbsxana hara, qadın hara, həbsxana hara. Bir səhv deyilib, anadır, bacıdır bu. Bizim milli mənəvi dəyərlərimiz var. Ümumiyyətlə oranı 3 ildən, 5 ildən bir əhlər verib boşaltmaq lazımdır. Yəni xanımlarımız cəmiyyətin gülləri, çiçəkləri, onları məhbəsə salmaq olmaz. Yəni bax niyə də verməsin? Mən təklif edirəm bir müxalifət partiyasının lideri olaraq, bir müxalifətçi mövqeyindən çıxış edir. Həm əf komissiyasının üzvlərinə buradan təklif edirəm. Elə Zahid Oruz bəyə, Əl-Məmməd Nuriyevə, Fazil Qəzənfəroğlu indi digərlərinə o adları uzun bir siyahıdır indi unutmuşamsa üzr hesab eləsinə salsınlar insanlar ora. Çox salsınlar. 500 600 1000 salsınlar. Niyə də olmasın? Prezidentə də buradan təklif edirəm imzalasın, əf versin və o insanların həyatında İlham Əliyevin imzası qalacaq. Mən sizə əmin edirəm. Yəni insanın həyatında azadlığa çıxmağa imza atmış insan həmişə qalır və pozitiv mənada qalır. Görün nə gözəl olar Ləman xanım. Düzdür? Yəni bir barışıq mühitində bir addım olar və Mehdiyevlərin və yaxud da nəm Talıbovların əgər varsa üsyanının qarşısında xalqın yanına alarsan, minlərlə ailəni yanına alarsan. Yəni, niyə eləmirsiniz? Yəni, bunun qarşısını alan nədir ki? Buna da, belə deyək, indi Qarabağ məsələsini həll eləyəmirik ki, Rusiya qarşımızda durur, məsələn, İran, Avropa, Amerika, bunun ki qarşımızda heç kim durmur. Nədir ki, bu imzalı? Mən əslində Ramiz Mehdiyevin o əf komissiyasından çıxarılması məsələsində bir
ya Yeni Azərbaycan Partiyası üzvünün və həm də Ramiz Mehdiyevin qılıncının, dalının və qabağının kəsdiyi vaxtlarda üstünə yeriyən Alqış Musayevin bir Facebook deməli açıqlamasını oxudum. Ona görə, yəni onun ardı əslində belə idi. Alqış Musayev yazırdı ki, Ramiz Mehdiyev əf komissiyasından çıxarıldı. Bu həm də o deməkdir ki, Mehdiyevi əf etməyəcəklər. Belə bir açıqlamaydı. Yəni mən əslində onu gətirəcəydim. Alqış bəy özü uzun illər bu hakimiyyətin mətbəxindən çıxmış adamdır. Yəni o belə deyək də o hakimiyyətin dəngələrini, münasibətlərini, münasibətlər sistemini bilən adamdır. O həssasiyyətini bilən adamdır. İndi hər halda bizdən daha gözəl o addımları analiz eləmək təcrübəsi onda var. Biz müxalifətin həssasiyyətini gözəl bilirik. Onlar indi hakim güman eləyək ki, elə olacaq. Güman eləyək ki, nəyin kimi etdir? Güman eləyək ki, xalqı talayan, illərdir xalqı bu vəziyyətə qoyan, dövləti və dövlətçiliyi bu vəziyyətə salan insanların heç biri əff olunmayacaq, cəzalanacaq. Nəhayət ki, biz o ilahi ədalətin bu dünyada təcəllisini görəcəyik. Yəni, niyə deyiləməsin, niyə də yox var, niyə Ziya Məmmədov bizim Azərbaycanın yollarını bugünə salmalıdır? Varı, milyardları talamalıdır və indi gedib oturub haradasa şeir yazmalıdır, arada bir deyir ki, heç, yəni biz bu üzr istəyirəm. Günahlarını bağışlaya bilər. Türkiyə hədisə gedir məşhur bir hekayə var. Yəni, bunlar hamısı, bax fikir verin. Bir nəfər hakimiyyət nümayəndəsi yoxdur ki, vəzifədən çıxan kimi deməsin ki, ürəyim xəstədir, böyrəyim xəstədir, əməliyyat edirəm və namaz qılıram. Ramiz Mehdiyev elmi ateizmdən dərs deyib, müdafiə eləyib az qala, cizli kommunist dönəmində. Adam indi Məhəmməd Peyğəmbərdən stat gətirir. Dara düşəndə Məhəmməd Peyğəmbər yadva düşdü, dara düşəndə Allah din yada düşdü. Yəqin Allah hələ bağışlayandır bu, kəlamına arxayın Allah bağışlayandır, hökumət bağışlayan olmalı deyil. Deyir, o zalıma mərhəmət, məzluma zülmdür. Olmaz, zalıma mərhəmət eləmək olmaz. Zalıma mərhəmət eləmək, o məzluma, o əzlənə zülm eləmək deməkdir. Bu Ramiz Mehdiyevin qurduğu sistemdir ki, hələ də, baxın, dindən danışırsa, Ramiz Mehdiyevin qurduğu sistemdə inancı insanların saqqallarını qırxmırdılar. Nə qədər oldu sizin tərəflərdə, o regionlarda, nədir? Və yaxud da o inanclı insanların nədir, namaz qılır deyə, oruç tutur deyə, nə qədər bu o zamanın MT-ni aparıldı, gətirildi, terrorçu damğası vuruldu və yaxud da bugün bizim hicablı analarımız, bacılarımız, baxın, biometrik texnologiyalar çıxır, biometrik üzüm tanınmasının biometrik parametrlərindən artıq o şəxsiyyət vəsiqələri verilir. Belə bir zamanda bizim başı bağlı hicablı analarımızı, bacılarımızı deyirlər ki, başını aç, şəkilini çəkək. Niyə qardaş? Hindu var, BP-də işləyən Hindu. Ola bilirsiniz də başlarını açmırlar, saçlarını dizlər. Onun başını açdırıb şəkil çəkdirə bilərsən sən? BP-də işləyir, cəsarətini çatır, yox. Yaxşı, bizim bu anamızın, bacımızın niyə başını açırsan? Biometrik insanlar otururlar, Amerikadan oturur, Azərbaycandakı kamerayla şəxsiyyəti müəyyən eləyəcək texnologiyalar var. Sən şəxsiyyət vəsiqəsi verirsən, deyirsən ki, saçın görsənmədir. Qardaş, bunun etiqadı var, düzdür, vicdan azadlığı var, konstitusiyada müəyyən olunur, sən onu məhdudlaşdıra bilməzsən. Və bu sistemi quran kimdir? Ramiz Mehdiyevdir. İndi düşdü Allah yadına, indi düşdü Peyğəmbər yadına. Yəni, insanların haqqını yiyir. Varına, dövlətinə, namusuna, qeyrətinə, dininə müdaxilə elə. Həyatlarını uğra sonra dedinən ki, Məhəmməd Peyğəmbər belə deyirdi. Qardaş, gecikmiş ədalət ədalət deyil. Zamanında deyəcəksən bunu, zamanında eləyəcəksən bunu. Yəni, hamısı din yada düşür, hamının Peyğəmbər yada düşür, hamısı demokrat olur, hamısı yol göstərir. Ramiz Mehdiyevin 4-cü yazısını oxumusunuz. Ay, bu səhv var, o səhv var, mediamız belədir, Qarabağda müharibə belədir, informasiya müharibə. Qardaş, medianı müharibə bugünə qoyan sən deyilsən. Ələsən, sən deyilsən medianı bugünə qoyan. Yəni, bilirsiniz, elə danışırlar. Yəni, belə baxanda 90-cı illərin sonlarında əməli başlı Azərbaycanda media dirçəlmiş, çiçəklənmişdir, əməli başlı demokratiya vardı. Xatırlıyorsunuz, siz də o zaman ANS-də hamımız otururduq, məsəl üçün, debat verişləri var, bir-birinə su atırlarsa. Yəni, bunu vəhşilik kim qəbul eləmir? Demokratiya odur. Əgər, baxın, siyasilər parlamentdə bir-birinə tənqid eləməyəcəklərsə, bir-birinə stol atmayacaqlarsa, bir-birinə su atmayacaqlarsa, o aqressiya meydanlara çıxacaq, xalq küçələrdə eləyəcək. Əslində bu debatlar elə parlamentdə olmalıdır, bu debatlar studiyalarda olmalıdır, bu debatlar mediada olmalıdır ki, insanlar görsün mövqelərini seçsin. Yoxsa siz orada mısın, boğun, bütün gün bizə şov göstərin, bütün gün bizə yarışma verişləri göstərin, bütün gün qumar verişləri göstərin, sonra da deyin ki, xalqda bu gərginlik haradadır. Xalqda bir imkan olan kimi, nə bilirsiniz buranı Suriyaya çevirməyəcək, nə bilirsiniz buranı Libiyaya
çevirin. Yani bu təhlükə də var. Ləman xan, heç kim düşünməz ki. Baxın, görürsünüz, hətta dövlətə, orduya, millətə dəstək üçün çıxarılan 14-15 iyunda o mitingin qarşısına bir adam çıxa bildi hökumətdən. Haradaydı o akademik Ramiz Mehdiyev, ziyalı Ramiz Mehdiyev, ələsi olsun. Niyə çıxmırdılar? Və yaxud da indiki de, təzələrdən laf olsun. Niyə çıxmırdı Sahil Babayev insanların qarşısına? Niyə çıxmırdı o Emin Əmrullayev və digər Mikail Cabov? Çıxardı da sakitləşdi. Özləri də bilir ki, xalqın onlara eytimadı yoxdur. Yəni, xalqın o vəziyyətə gəlməmiş. Olmaz mı bir masa arxasında oturası xalqınızla? Olmaz mı müxalifətinizlə bir masa arxasında oturası? Olmaz mı medianızı yığasız deyəsiniz ki, ay Ləman xanım, nə olsun, siz bizi tənqid edirsiniz? Biz də lazım, siz də lazımsınız. Nədə görürsünüz problemi? Nədir sizin problem? Studiyan problemi var, texnika problemi var, məvacib problemi var. Yəni, hər öz işini görür. Dövlət budur da, canlı orqanizmdir. Yoxsa ki, mən zəng eləyəcəm, Ləman xanım, ya biz dediyimizi deyin, ya da ki biz sizə nəfəs almağa imkan verməyəcək. Belə dövlətçilik olmayacaq. Onda sən ən baxımlı, mən hər zaman demişəm, ən baxımlı medialar kimdir Azərbaycan? Azadlıqdır, Amerikan səsidir, BBC-dir, düzdür, meydandır. Heç bir də yerli və milli deyil. Heç bir də burada Azərbaycanın milli maraqlarına xidmət eləmir. Belə deyə, məşhur ifadə var. Deyir, pulu kim verirsə, musiqini sifariş edir. Həmin medianın maaşını kim verir? Və vəssalam, o da sifariş edir. Sabah Qarabağ müharibəsi olanda bütün başlıqlara çıxardacaqlar ki, bizə müharibə lazımdır, qarşısını ala biləcəksiniz. İnformasiya müharibəsi gedir. Düzdür ya yox. Və bunun artıq zamandır. Gecikirik və gecikmişik zaten. Və nə qədər ki, ümumiyyətlə, belə deyək, göydən başımıza daş yağmayıb, nə qədər ki, müstəqilliyimiz təhlükəyə düşməyib, nə qədər ki, ərazi bütövlüyümüz təhlükəyə düşməyib, gəlin bu məsələləri həll edək, gəlin bu məsələləri, yəni burada qoyun da artıq o qaldı da arxada. Biz sizə düşmən dedik, siz bizə düşmən dedik, siz bizə terrorçu kimi yanaşdınız, biz sizi ümumiyyətlə inkar elədik, hakimiyyət kimi. Yəni bir düşmən, rəqiblik, rəqabətlik yox, düşmən və düşmənçilik təqdim elədik. Düzdür, yəni siyasət belə oldu təəssüf ki. Və artıq bundan imtina eləyib, normal siyasi münasibətlər çərçivəsində keçmək lazımdır. Və düz deyindi, tam bunu da deyək, sonra deməsinlər, hər şey qara deyirlər bəzən də. Baxın, indi atılan bəzi addımlar var. Məsələn, Prezident Administrasiyasında partiyalarla və qanunverici orqanla bir şöbə yaradılıb. Onlar partiyalarla görüşürlər, partiyalarla fikir mübadiləsi aparırlar bu və ya digər formada. Yəni o effektivdir əslində. Təbii ki, baxın, gərginliyi azaldır. Partiyalar artıq, müxalifət partiyalar özlərini sistemin tərkib hissəsi hesab edirlər və kənardan da cəmiyyət də görür, strukturlar da görür ki, əgər bu müxalifət partiyası dövlət tərəfindən qəbul olunursa, biz kimi qəbul eləməyək? JEK müdürü artıq bilir ki, qardaş, bu da partiyadır, bu da ofis tuta bilər. Polis bilir ki, bunun hüququdur. Yoxsa siz ofis üçün də nə qədər əzablara qəbul ki ofis, baxın, mən burada tənqid edirəm. Məsəl üçün, əgər, baxın, hüquq mühafizə orqanı görür ki, qardaş, Tural Abbaslı burada elədiyi tənqiddən gedir Ədalət Vəliyevlə canlı yayımda verirlər ki, Ədalət Vəliyevə bu tənqidi deyir, məsəl üçün, spikerin üzünə deyir, nazirin üzünə deyir və artıq hüquq mühafizə orqanı papadan çox katolikliyi eləmir ki, sən dövlət əleyhinə danışsın. Adamlar hələ dövlətlə hökumət sözünü ayıra bilmir aşağılar. Yəni bir mənada müxalifət legitimliyi qazanır. Bir mənada müxalifət sistemin tərkib hissəsi olduğunu cəmiyyətə göstərir və bu artıq normal münasibətlər formalaşır. Ərdoğan gedir yanında Kılıçdaroğlu. Düzdür, bütün dövlət protokolunda elədir. Rəhmətli Elçi bəy Türkiyə səfər eləyəndə yanında İtibar Məmmədov apardı. Ana müxalifətin lideri kimi. Ya bu müxalifət və iqtidar ikisi bir yerdə dövlətdir. Nə ayrı-ayrılıqda müxalifət dövlətdir, nə də ayrı-ayrılıqda iqtidar dövlətdir. Və rəqiblər, düşmən deyirlər. Rəqibdirlər. Bugün biz ola bilər. Bu, baxın, biz elə sədd də gətirmişdik ki, bunu da deyim bitirsin. Baxın, biz elə hədd də gətirmişdik ki, hakimiyyət düşünür ki, müxalifət hakimiyyətə gəlsə, azadlıq meydanında dar ağacları düzəldirsə, bizim hamımızı asacaq. Düzdə elə bir təhlükə, bunlar belədir, bunlar elədir. Biz də düşünürük ki, qardaş, bu hakimiyyət nə eləyib, qar eləyib, heç bir yaxşı şey yoxdur. Axşı, belə düşünmüşük və gəlib çıxdığımız vəziyyət budur. Və bunu artıq aradan qaldırma zamanı. İnşallah yaxşı olar, gəlin, yaxşı düşünək ki, yaxşı i̇nşallah, da olsun. Inşallah. Əziz izləyicilər, yəqin ki, bizim söhbətdən yorulmadınız. Mən sizə təşəkkür edirəm. Çox maraqlı söhbət üçün. Siz də bizi izləməkdə, bəyənməkdə və paylaşmaqda davam edin. Qaynar xəttimiz 070-394-1111. Sosial problemlərinizi də bizə həvalə və etibar edə bilərsiniz. Sağ olun, salamat qalın.